Salam əziz şagirdlər, hörmətli müəllimlər. Ələzovun kitabından izahlara davam edirik. Mövzumuz tənlik qurmaqla məsələ həlli 1. Siz kitabda verilmiş qaydalarla tanış olmaq istəsəniz ola bilərsiniz. Mən isə bütün bu qaydaları məsələlərin, çalışmaların həlli zamanı bir-bir xatırladacağım. Ona görə də vaxt itirmədən keçirik çalışmaların izahına. İlk çalışma birdən başlayaq, birdə nə yazır? Yazır, 2 ardıcıl natural ədədin cəmi 21-dir. Kiçik ədədi tapın. Bildirim ki, ardıcıl natural ədədlər arasında bir vahid fərqi var. Yəni, hər sonraki natural ədəd özündən əvvəlki natural ədəddən bir vahid böyükdür. Əgər 2 ardıcıl natural ədəddən söz gedirsə, bunlardan kiçiyin bizdən soruşur. Kiçik ədədi x götürmüş olsaq, bundan sonraki, əlbəttə ki, nə olacaq? Bundan bir vahid böyük olacaq, x üstəgəl 1 olacaq. Bunların cəmi 21 isə biz də topluyuruq. X-lər olacaq 2x üstəgəl 1 bərabərdir 21. Buradan da 2x bərabər olacaq 21-dən 1-i çıxarıq 20. X də bərabər olacaq 10-a. Deməli, kiçik ədəd neçədir? 10-dur. Əgər ki, bundan böyüyünü də istəsək, bu da edəcək 11. Bu qədər. Getirin növbəti çalışma 2-yə. 2-də yazır ki, perimetri 30 cm olan düz buzanın uzunluğu enindən 2 dəfə böyükdür. Düz buzanın sahəsini tapın. Düz buzanın sahəsini tapmaq üçün ilk öncə bilməliyik ki, enini uzunluğuna vurmalıyıq. Eni uzunluğu, yəni ki, düz buzanın tərəfləridir. Düz buzanın tərəflərini bilmək üçün isə bizə nələr məlumdur? Məlumdur ki, perimetr 30 cm-dir. Biz bilirik ki, eni və uzunluğunu cəmləyib 2-yə vursaq, perimetrə bərabər olacaq. Və eni uzunluğu haqqında nə yazır? Yazır ki, uzunluğu enindən 2 dəfə böyükdür. Eni nə qədərdir? Eni deyək ki, x-dir. O zaman uzunluğu bundan 2 dəfə böyükdürsə, nə olacaq? 2x olacaq. Yəni, x 2 vurulsun x və yaxud da 2x. Bunları cəmləyib 2-yə vursaq, perimetr məlumdur, perimetrə bərabər olacaq. Biz də yazırıq, x üstəgəl 2x vurulsun 2 bərabərdir 30. Buradan da x-lər cəmləsək, olacaq. Görə belə oldu. X-ləri cəmləsək, olacaq 3x bərabərdir. 30-u 2-yə bölərik, eləcək 15. Buradan da x bərabərdir, 15-i 3-ə bölsək. Eləcək 5. Deməli, eni 5-dir. Uzunluğu da 2 dəfə böyükdür. Eləcək 10. Sahəni tapmaq üçün S bərabərdir. Eni vurulsun uzunluğu və yaxud da uzunluğu vurulsun eni. Bu da bərabərdə 50 kvadrat santimetr olacaq. Bu qədər keçirir növbəti çalışma 3-ə. 3-də yazır ki, 2 ardıcıl cüt ədədin cəmi 98-dir. Böyük ədədi tapın. Bildirim ki, ardıcıl cüt və ya ardıcıl tək ədədlər arasında 2 vahid fərq var. Yəni, hər sonraki cüt ədəd və yaxud da hər sonraki tək ədəd özündən əvvəlki cüt və ya tək ədəddən 2 vahid böyükdür. Bizdən də burada cüt ədədlər deyirsə, cüt ədədlər 2 cüt ədədin cəmi deyirsə, cüt ədədlərdən böyüyü bizdən soruşur, böyük ədədi tapın. Fərq eləmir, biz böyüyün x götürsək, o zaman kiçiyi nə olacaq? Bundan 2 vahid kiçiyi olacaq, yəni x çıxılsın 2 olacaq. Və yaxud da, yəni tərsinə də götürə bilərik, kiçiyin x götürsə, böyüyü nə olacaq? X üstəgəl 2 olacaq. Biz burada x-i əgər ki, böyük götürdüksə, birbaşa x-i tapanda böyük ədədi tapmış olarıq. Amma ənənəvi olaraq, ən rahat yolu hər zaman kiçiyin x götürüb, daha sonra neynəsək, böyüyün artıra-artıra davam eləsək, daha yaxşı olacaq. Burada mən böyüyün x götürdüm. Toplasaq, bunların cəmi, yəni x-lərin cəmi olacaq 2x, bir də bundan nəyə çıxıblar? 2-ni çıxsaq, bərabər olacaq neçəyə? 98-ə. Buradan da 2x bərabərdir. 2-nin üzərinə 98, və yaxud 98-nin üzərinə 2-ni gələrik, eləcək 100. X də bərabər olacaq neçəyə? 50-yə. Deməli, birbaşa böyük ədədi tapdıq ki, 50-dir. Əgər bizdən kiçiyini də soruşsaydı, bu da 48 eləcəkdir ki, amma onu soruşmur. Keçirin növbəti çalışma 4-də. 4-də nə yazır? Yazır, bir-birindən 7 vahid fərqli olan 2 ədədin cəmi 25-dir. Kiçik ədəd neçədir? Bir-birindən 7 vahid fərqli, o demək ki, biri digərindən 7 vahid böyükdür. Yəni, birinin digəri arasında 7 vahid fərq var. Bu da o anlama gəlir ki, bu 2 ədəd arasında 7 vahid fərq varsa, kiçik ədədi əgər soruşsa, kiçik ədədi x götürürüksə, bundan böyüyü nə olacaq?
X üstəgəl 7 olacaq. Bunların cəmi 25-dirsə, biz de bunları cəmləsək. 2x üstəgəl 7 bərabərdir 25 edəcək. Buradan da 2x bərabərdir 25-dən 7-ni çıxsaq 18. X də bərabərdir 18. 2-yə bölürük, edəcək 9. Deməli, ədədlərdən biri 9-dur. Yəni, kiçiyi 9-dur. Digərini əgər istəsəydik, bunda 9-un əlində 7 gələrdik. 16 edirdik ki, bunların da cəmi 25 olacaq. Əlbəttə ki, bizdən kiçik ədədi soruşduğuna görə 9-u cavab. Növbəti çalışma 5. 5-də yaz ki, perimetri 20 cm olan düz buzanın uzunluğu enindən 2 cm böyükdür. Düz buzanın sahəsini tapın. Yenə də biz düz buzanın nəyin eni və uzunluğunu bilməliyik. Eni və uzunluğunun cəminin 2 qatı perimetrdir ki, bu da 20 cm-ə bərabərdir. Bəs eni və uzunluğu haqqında nə deyir? Eni və uzunluğu haqqında deyir ki, uzunluğu enindən 2 cm böyükdür. Eni nə qədərdir? Eni x-dir. Uzunluğu da bundan 2 cm böyüksə nə olacaq? X üstəgəl 2 olacaq. Bunları cəmləsək olacaq 2x üstəgəl 2 və bu cəmi 2-yə vursaq bərabər olacaq perimetr 20 cm-ə. Buradan da 2x üstəgəl 2 bərabər olacaq 20-ni 2-yə bölərik, eləyəcək 10. Buradan da 2x bərabər olacaq 10-dan 2-ni çıxsaq eləyəcək 8. X də bərabərdir, nəsə edir? 4 edir. Deməli, bu düz buzağının eni 4, uzunluğu da 4-ün üzərinə 2 gələrik, 6-dır. Sahəni tapmaq lazımdır. S də bərabərdir, eniriş 6 vurulsun 4, bərabərdir 24 kvadrat santimetr olacaq. Bu qədər keçirik növbəti çalışma 6-ya. 6-da görək nə yazır? 6-da yazır ki, aralarındakı məsafə 12 km olan 2 qəsəbədən 2 piyada eyni zamanda qarşı-qarşı yola düşdü. Onlardan birinin sürətinin yarısı digərinin sürətinə bərabərdir. Əgər piyadalar 2 saat sonra görüşürsə, sürəti az olan piyada bu məsafəni neçə saata gedəcək? Birinin sürəti digərinin sürətinin yarısıdır. Bax, buna diqqət eləmək lazımdır. Birinin sürəti digərinin sürətinin yarısı, yəni ki, birinin sürəti digərindən 2 dəfə çoxdur. Yəni ki, biri öz sürətinin yarısı, yəni hər hansı birinin piyadalardan birinin sürəti digərinin sürətinin belə deyək də yarısıdırsa və ya da birinin sürəti digərindən 2 dəfə çoxdur. O zaman sürəti az olan var, bir də sürəti çox olan var. Az olanı x götürsək, çox olan bundan 2 dəfə çox olacaq. Nə olacaq? 2x olacaq. Və bilirik ki, qarşı-qarşı hərəkət edirlərsə, əgər bütün yol, yəni aralarındakı məsafəni tamamın gediblərsə, bunlar görüşəcəklər, görüşüblər deməli, 12 kilometrin tamamın gediblər, nə qədər zamana gediblər? 2 saata. Qarşı-qarşı hərəkət zamanı sürətlər cəmlənib, zamana vurulsa, bərabər olacaq getdikləri yola. Yəni ki, aralarındakı məsafənin tamamını getdiklərinə görə 12-yə bərabər olacaq. Buradan da biz bunları cəmləsək, x-dən 2x edəcək 3x, vurulsun yolda olduqları zaman 2, bərabər olacaq getdikləri məsafə 12. Buradan da 3x bərabərdir, 12-ni 2-yə bölərik 6. X də bərabər olacaq, 6-nı 3-ə bölürük, neçə edir? 2. Deməli, sürəti az olan sürəti 2-dir. Bu nə deməkdir? 1 saatdə 2 km gedir. Sürəti çox olan 4-dür. Bu bizə lazım deyildi. Bizdən sürəti az olan sürəti lazımdır ki, bu məsafəni, yəni 12 km yolu neçə saata gedəcək, onu tapmalıyıq. Gedilən yolu sürətə bölsək, zamanı taparıq ki, bu da bərabər deyəcək 6 saat. Cavab da A variantında verilmişdir. Davam edirik. 7 nömrəli çalışma. Yazır ki, 3 ardıcıl ədədin cəmi 132-dir. Böyük ədədi tapın. 3 ardıcıl ədəd. Bildirim ki, ardıcıl natural ədədlər arasında bir vahid fərq var. Bizdən böyüyün soruşursa, biz əgər böyüyün x götürmüş olsaq, daha sonra nə olacaq? Bir vahid azalda-azalda davam edir. X çıxılsın 1, daha sonra x çıxılsın 2, yəni növbəti olsa da x çıxılsın 3 bu cür, yəni ki, ilk ədəddən nə olacaq? 1 vahid, 2 vahid, 3 vahid kiçilə-kiçilə davam edərdi. Bunların 3-ünün cəmi neçədir? 132-dir. Biz də bunları cəmləsək. X-ləri cəmləsək edəcək 3x. Bir də burada 1 ilə 2-nin cəmi, yəni çıx 3 yazmanı. Nəyə görə çıx 3 yazırıq? Çünki eyni işarəli ədədlərdirsə, bunların
ümumi cəmi olaraq, amma işarə qalmaqla hesablanır. Əgər toplama olsaydı, toplama olardı, çıxma oldu. Yox, əgər şey əks işarəli olsaydı, o zaman böyükdən kiçiyi çıxır və böyüyün işarəsi qalır. Məsələn, biri belə deyək də plus olarsa, indi bu məsələ aid deyil. Digəri minus olarsa, böyükdən 2-dən biri çıxardıq, 2-nin işarəsi, yəni ki, müsbət olaraq qalardı, plus işarəsi olaraq qalardı. Eyni işarə olduğuna görə toplanılır və elə öz işarələri də olaraq qalır. Yəni neçə olacaq çıxılsın? 3 olar ki, bu da bərabərdir 132 eləyir. Buradan da yazırıq 3x bərabərdir 132-nin üzərinə 3 gələr, çünki qarşı tərəfə gələndə işarəsi dəyişir. Yəcək 135. Buradan da x bərabərdir 135-i 3-ə bölsək 45 eləyəcək. 45. Bəli. Deməli böyük ədəd neçədir? 45-dir. Bundan sonrakılar nə olacaq? 44, daha sonra da 43 olar. Bildirim ki, yəni biz bir qaydanı da xatırladım ki, əgər ki tənlik yazmasaydıq, tək sayda olan ardıcıl ədədlərin cəmini onların sayına bölsək, statistiki ədəd, yəni ki onların ədədi ortası, yəni ortada duran ədədi almış olarıq. Məsələn ki, biz 132-ni birbaşa neynəsəydik, 3-ə bölsəydik, ortada duran ədəd 44-ü almış olardıq ki, əgər ki ardıcıl 3 ədəddirsə, bunların ortasında 44 olubsa, deməli biri bundan böyükdür, 45-dir, digəri də kiçikdir, 43 olardı ki, yəni bu qaydadan da istifadə etmək bəzən sizə kömək olacaq ki, yəni vaxt baxımından hər hansı imtahanda daha gərəkli olduğunu düşünürəm. Keçirik növbəti çalışma 8-ə. 8-də nə yazır? Yazır, aralarındakı məsafə 16 km olan 2 qəsəbədən sürətlər fərqi 2 km olan 2 piyada eyni zamanda qarşı-qarşıya yola düşdü. Əgər piyadalar 2 saat sonra görüşürsə, sürəti az olan piyada 1 dəqiqədə neçə metr yol gedər? Deməli, 2 dənə piyadadır, qarşı-qarşı hərəkət edir və bunların sürətlər fərqi 2 kilometrdir. Bu nə deməkdir? Yəni ki, birinin sürəti digərindən 2 kilometr çoxdur. Fərq, yəni bunlar arasındakı fərq birinin digərindən çox və ya az olması deməkdir. Əgər ki, bizdən sürəti az olan piyadanın 1 dəqiqə getdiyi yolu deyirsə, sürəti az olanı x götürsək, sürəti çox olan nə olacaq? X üstəgəl 2 olacaq. Aralarındakı məsafə 16 kilometrdir. Əgər qarşı-qarşı hərəkət edib, görüşüblərsə, əlbəttə ki görüşüblər, deməli 16 kilometrin tamamını gediblər. Biz sürətlər qarşı-qarşı hərəkət zamanı, sürətləri cəmləyib, zamana, yəni 2-yə vursaq, bərabər olacaq getdikləri yol 16 kilometrə. Buradan da sürətləri cəmləsə edəcək 2, x, üstəgəl 2, inirik, vurulsun. Yolda olduqları zaman 2-yə bərabər olacaq 16-ya. Buradan da yazırıq 2x üstəgəl 2 bərabərdir. 16-nı 2-yə bölərik 8. Yazırıq 2x bərabərdir. 8-dən 2-ni çıxarıq 6. X də bərabər olacaq 3-ə. Deməli, sürəti az olan 1 saatda 3 kilometr yol getmiş olacaq ki, 1 dəqiqədə nə qədər gedir? 1 saatda 3 kilometr yol gedirsə, 3 kilometr ilk öncə metrləndir, neçə metr yol gedəcək? Bunu metrə çeviririk, bu eləcək nə qədər? 3000 metr. 1 saat da gedilən yoldur 3000 metr. 1 saat 60 dəqiqə olduğuna görə, neynirik? Əlbəttə ki, 1 dəqiqədə nə qədər gedəcəksə, o zaman 3000-i bölürük neçəyə? 60-a. Bu da bərabərdir. Neçə eləyəcək? 50 metr yol getmiş olacaq ki, B variantında verilib. Ümumiyyətlə, kilometr saatı metr dəqiqəyə çevirmək istəyiriksə, o zaman neynirik? Həmin kilometr saat, yəni göstərilmiş kilometri 3-ü, minə vurub, diqqət yox, hər zaman neynirik? 60-a bölürük. 60-a bölürüksə, o zaman nə olacaq? Yəni, ixtisar aparıb da bölə bilərik. Məsələn ki, 60 ilə 3-ü ixtisar aparmış olsaq, burada nə qalacaq? 20 qalacaq.
Burada da 1 qalır. Bunu yazmırıq. Deməli, bəra mini də 20-yə böləndə burada da neçə qalmış olacaq? 50 qalmış olacaq ki, 50 metr dəqiqə olar. Bu qədər. Daha sadə şəkildə izahını verdim. Daha sonra da ümumi çevirmək, yəni hər bir zaman bu cür çeviririk. Kilometr saati metr dəqiqəyə çevirmək üçün minə vurub 60-a böldük dəqiqə. Əgər ki saniyəyə çevirmiş olsaq, o zaman yenə də minə vurub 3600-ə bölməliyik. İxtisar aparmış oluruq. Yəni belə deyək də, biraz ixtisar aparsaq, inirik 100-ə vurub 6-ya bölürük və yaxud da 10-a vurub 36-ya bölərik. Gələcəkdə bunlar haqqında danışarıq. Keçirik növbəti çalışma 9-a. 9-da nə yazır? Yazır 3 ardıcıl tək ədədin cəmi 99-dur. Böyük ədədi tapın. 3 ardıcıl tək ədəd deyirsə, bu ədədlər arasındakı fərq bilir ki, tək və ya cüt ədədlər arasında 2 vahid fərq var. Kiçiyi, böyüyün əgər bizdən soruşur, böyüyü x olarsa, bundan sonrakilər nə olacaq? 2 vahid azala-azala da x çıxılsın 2, daha sonra nə olacaq? X çıxılsın 4 olacaq. Əlbəttə, biz həmişə belə götürüb, məsələn ki, kiçiyin x götürsəydik, nə olar? X, daha sonra olardı x üstə gəl 2, 2 vahid artar da davam edəcək, x üstə gəl neçə olardı? 4 olardı ki. Əlbəttə, buna görə həll eləsək, daha rahat olacaq. Biz də bu dəfə bu cür həll eləyək. Bunların 3-ünün cəmi 99-sa, biz də cəmləyirik 3x neçə eləyəcək? 3x eləyək, 3-dən x eləyək, 3x eləyir. Üzərinə də 2 ilə 4-ün cəmi 6-nı gəlsək, bərabər olacaq 99-a. Buradan da 3x bərabərdir. 99-dan 6-nı çıxırıq 93, x də bərabərdir 31. Əlbəttə, x 31-dirsə, bizdən ən böyüyünü istəyir. Yəni, x üzə gəl 4-ü tapmaq lazımdır ki, x-in üzərinə 4 gələndə neçə eləyəcək? 35 eləyəcək. Deməli, bu ədədlərin böyüyü neçədir? 35-dir. Digər şəkildə tapmış olsaydı, birbaşa x-i tapanda böyüyü tapmış olurduq ki, fərq eləmir, ona görə də rahat olanı işlətmək daha doğru olar. Ona başlayırıq, onda nə yazı? Yazı, perimetri 32 cm olan düzbucağının uzunluğu enindən 2 2 mislindən 2 cm azdır. Düzbucağının uzunluğunu tapın. Deməli, biz düzbucağının uzunluğun haqqında nə deyir? Buna baxırıq. Perimetri məlumdur. Bir iki eni və uzunluğunun cəmini 2-yə vursaq, perimetriyə bərabər olacaq. Deyir ki, düzbucağının uzunluğu eninin 2 mislindən 2 cm azdır. Eni nə qədərdir? Eni məlum deyil. Eni məlum olsaydı 2 dəfə artırardıq, sonra da 2 cm çıxardıq, tapardıq nə qədərdir. Məlum olmadığına görə deyək ki, eni nədir? X-dir. Onda uzunluğu nə olacaq? 2 misli, yəni 2x çıxılsın, neçə olacaq? 2 olacaq. Bunda cəmi, yəni ki, x-lə 2x çıxılsın, 2-nin cəmini 2-yə vursaq, bərabər olacaq 32, yəni perimetrə. Biz də bunları cəmləyirik. Eləcək 3x çıxılsın 2, vurulsun 2, bərabərdir 32-yə. Buradan da 3x çıxılsın 2, bərabərdir 32-ni 2-yə bölərik. Eləcək 16, 3x bərabərdir 16-nın üzərinə 2 gələrik 18. X də bərabərdir 18-i 3-ə bölürük, eləyir 6. Deməli, eni 6-dırsa, uzunluğu nə olacaq? 2x çıxılsın 2, o deməkdir ki, 2-ni 6-ya vurarıq, eləyəcək 12, 2 çıxarıq, eləyəcək 10. Deməli, bu düzbucağının uzunluğu 10 cm-dir ki, cavab da C variantında göstərilmişdir. Növbəti çalışma 11. 11-də nə yazır? Yazır, perimetri 68 cm olan düzbucağının uzunluğu eninin yarısından 10 cm çoxdur. Düzbucağının uzunluğunu tapın. Yenə də perimetr məlumdur. Düzbucağının uzunluğu eninin yarısından 10 cm çoxdur. Eni nə qədərdir? Enini bilmirik, amma yarıya bölərsə, eninin yarısı deyirsə, biz kəsir hissə olmasın deyə bu enini 2x kimi götürmüş olsaq, məhsulda, yəni bunu 2 dəfə artsa 2x eləsək, bunun yarısı x eləyəcək. Ona görə də enini 2x götürürük ki, yarısı deyəndə biz 2x-i yarıya böləndə nə olacaq? Olacaq x. Onda uzunluğu x-in x-dən nə qədər? 10 cm, yəni x üstə gəl 10 olacaq. Və bunların cəminin 2 qatı 68-dirsə, o zaman nə edirik? X-ləri məhsulları cəmləsək eləyəcək 3x
Üstəgəl 10 vuraraq neçəyə? 2-yə. Bərabər də 68. Buradan da 3x üstəgəl 10 bərabər olacaq. 68-i 2-yə bölərik 34. Yazırıq 3x bərabərdir. 34-dən 10 çıxarıq 24. X də bərabərdir. 24-ü 3-ə bölürük. Neçə eləyəcək? 8 eləyəcək. Deməli, eni nə qədər oldu? Bizdən eni istəmir. Uzunluğunu istəyir. Eni 16-dır. Uzunluğu isə nə olacaq? X üstəgəl 10, yəni ki, 8 üstəgəl 10 bərabərdir 18. Cavab da D variantında göstərilmişdir. Növbəti çalışma 12. Yazır, biri birindən 4 vahid fərqli olan 3 ədədin cəmi 60'dır. Böyük ədəd neçədir? Biri birindən 4 vahid. Biz böyük ədədi x götürsək, daha sonra 4 vahid azaldı gedirik. Amma belə deyək, gəl, kiçik ədədi x götürək. Buranı siləkmi? Bir dəqiqə. Deməli, kiçik ədədi x götürsək, daha sonra neyirik? 4 vahid fərq 3 ədəddirsə, növbətlər 4 vahid artır-artır davam edir. X üstəgəl 4, daha sonra x üstəgəl neçə olacaq? Daha 4 vahid artır, 3 üstəgəl 8 olacaq. Və bu 3 ədədin cəmi 60-sa, biz də bunları cəmləsi edəcək 3x üstəgəl 4-dən 8-in cəmi də edir 12, bərabər də 60. Buradan da 3x bərabər olacaq. 60-dan 12-ni çıxırıq 48. X də bərabərdir. Neçə eləyəcək? 48-i 3-ə bölürük 16. Bizdən böyüyünü istəyir. Böyüyü x üstəgəl 8-dir ki, bu da bərabərdir. 16-ın üstə 8 gələndə 24 eləyəcək. Deməli, bu ədədlərin böyüyü neçədir? 24-dür. Keçirik növbəti çalışma 13-ə. Yazır, 4 ardıcıl natural ədədin cəmi 86-dır. Böyük ədədi tapın. 4 ardıcıl natural ədəd deyirsə, ardıcıl natural ədədlər arasında 1 vahid fərq var. Kiçiyi x olarsa, böyük ədədi deyir, tap, fərq eləmir. Deməli, bundan sonraki kiçiyi x olarsa, daha sonra nə olacaq? X üstəgəl 1, x üstəgəl 2, x üstəgəl 3 olacaq. Və bunların cəmi 86-dırsa, biz də bunları cəmləsə eləyəcək neçə? 4x üstəgəl 6, çünki bunların cəmi də 6 eləyir. 6 bərabərdir 86. Buradan da 4x bərabərdir 86-dan 6-nı çıxırıq, eləyir 80. X də bərabərdir 20. X 20-dirsə, böyük ədədi deyir, tapın. Böyük ədədi tapmaq üçün də x-i üzərinə, 20 üzərinə 3 gəlirik. Bu da bərabər deyəcək 23. Deməli, bu ədədlərin böyüyü neçə oldu? 23 oldu. Davam edirik. Növbəti çalışma 14. 14-də yazır ki, 2 sinifdə 49 şagird oxuyur. 4A sinifində oxuyan şagirdlərin yarısı 4B sinifində oxuyan şagirdlərin 3-də 2-sinə bərabərdir. 4B sinifində neçə şagird oxuyur? Deməli, bizdən soruşur ki, 4B sinifində neçə şagird oxuyur? Bilmirik, məlum deyil. Yəni, məsələnin şərtində cəmin bilirik. Deyək ki, 4B sinifində nə qədər? Burada B sinifi yazaq. B sinifində X şagird oxuyur. Deyir ki, 4A sinifində isə, bəs A sinifində nə qədər oxuyur? Deyir, 4A sinifində oxuyan şagirdlərin yarısı 4B sinifində oxuyan şagirdlərin 3-də 2-sinə bərabərdir. Yəni ki, bu 4B sinifində oxuyan şagirdlərin 3-də 2-sinin 2 qatıdır 4A sinifi. Yəni ki, bu x-in 3-də 2 hissəsini 2-yə vursa, yəni 2 dəfə artırmış olsaq, 4A sinifində oxuyan şagirdlərin sayına bərabər olacaq. X-in də 3-də 2-si nə olacaq? 3-də 2x, 3-də 2x olacaq. Bunu da neynəsək, vursaq 2-yə. Yəni, əgər ki, vurmanı çətinlik çəkiriksə, yəni, belə deyək də, hər bir natural ədədin məxrəcində bir 1 var. Və kəsirlərin vurulması nə deməkdir? Sürət sürətə, məxrəc məxrəcə vurur. Bu da bərabərdir neçə olacaq? 3-də 4x olacaq. X-i də yaddan çıxartmayaq. Deməli, 3-də 4x olacaq. Yox, əgər çətinlik çəkiriksə, neyinirik? Biraz sadə şəkildə deyir ki, hə, bunu 3-də 2, bir də 3-də 2 olsa, nə olacaq? 4x
4 A sinifi olacaq. O zaman 3D 2X'in üzerine bir tane de 3D 2X gelsek. Beraber olacaq nə? Məxrəclər eyni olan kəsilən toplanması məxrəc olduğu kimi qalır. Sürətlər toplanır. 3-də 4 X olmuş olacaq. Yəni ki, biz artıq hər şəkildə neyin etək? Bunu tapmış olsaq, toplasaq bu cür tapa bilirik. Tapdıq ki, 4A sinifində 3-də 4 X, B sinifində isə X şagird var. Çünki X-i nəyə görə oraya yazdıq? Başqa cür də yaza bilərdik. Məsələn ki, 4A sinifini götürsəydi ki, nə olsaydı? 2x olsaydı, o zaman nə olardı? B sinifini götürərdik. Demək, bunun 3-də 2-si, yarısının 3-də 2-si, 3-də 2-sinə bərabər. O zaman yarısı x olardı ki, 3-də 2-si x olan ədədi tapmaq üçün də neynirdik? Əlbəttə ki, məxrəcə vurub sürətə bölərdik və ya da sürətə bölüb məxrəcə vurardıq. O zaman nə olardı? 3 x bölünsün 2 olardı. Yəni bu şəkildə də götürə bilərdik. Heç bir problem deyil. Amma biz x-i burada tapanda birbaşa nə edirik? B sinifində olan şagirdləri tapmış oluruq. Yəni məsələnin quruluşu müxtəlif şəkillərdə qura bilərik, amma ən rahatı olaraq bizdən 4B sinifində olan şagirdləri soruşursa, biz də dedik ki, 4B sinifində x şagird var. Bunun yarı belə deyək, 4B sinifində olan şagirdlərin 3-də 2-si 4A sinifinin şagirdlərinin yarısıdır. Yarısı isə deməli 2 dənə bu B sinifinin 3-də 2-si qədər nə olacaq? 4A sinifin vermiş olacaq. Tamam. Bunların cəmi də neçədir? 49-dur. Bizə cəmləyirik. Biri X-dir. Digəri də nə? 3-də 4X bərabər olacaq neçəyə? 49-a. Əla. Tənliyimiz hazırdır. Biz istəyirik ki, kəsir hissəni aradan qaldıraq. O zaman tənliyin hər bir hədini, yəni ki, bu tənliyin hər bir hədini 3-ə vursaq, nə olacaq? Kəsir hissə aradan qalxmış. X-i 3-ə vursaq, edəcək 3x. Üstə gəl. 3-də 4x-i 3-ə vursaq, bu 3-lər nə olacaq? İxtisar getmiş olacaq ki, yerdə nə qalacaq? 4x bərabərdir. 49-u da 3-ə vursaq, edəcək 147. Neçə? 147. Buradan da 3x-dən 4x-i cəmləsə edəcək 7x bərabərdir 147, x də bərabərdir 21. Deməli, B sinifində 21 şagird oxuyur. Cavab da B variantında verilmişdir. Məncə, qaranlıq qalacaq bir şey yoxdur. Diqqətlə izləyərsiniz, daha sonra da hər şey yaxşı olacaq. 15-ə baxaq. 15-də yazır ki, 4 ardıcıl tək ədədin cəmi 96-dır. Böyük ədədi tapın. 4 ardıcıl tək ədədin cəmi deyir. Biz də bilirik ki, tək ədədlər arasında neçə vahid fərq var? 2 vahid fərq var. O zaman, birinci ədədi, məsələn ki, kiçiyin əgər götürsə, böyük ədədi soruşur, fərq eləmir. Biz kiçiyin x götürmüş olsa, daha sonra olacaq nə? X üstə gəl 2, x üstə gəl 4, x üstə gəl 6. Deməli, 4 dənə ardıcıl tək ədədi yazdıq və bunların cəmi 96-sa cəmləsə x dərəcə 4x üstə gəl neçə 12. Buradan da tapırıq ki, bunların cəmi nəyə bərabərdir? 96-ya. O zaman 4x bərabərdir. 96-dan 12-ni çıxsaq, edəcək 84. X də bərabərdir 21. X 21-dirsə, böyüyün bizdən soruşur. X üstə gəl 6-dır. Bu da bərabərdir 27 eləyəcək ki, əlbəttə cavablar verilməyib, amma doğru cavab neçədir? 27. Davam edirik. Növbəti çalışma 16. Yazır ki, Hüseyn Məhdidən əvvəl tərəfləri bərabər olan 3 bucaq düzəltdi və 3 bucağın tərəfini ölçdü, sonra Məhdidi açaraq ondan kvadrat düzəltdi və kvadratın tərəfini ölçdü. Sizcə hansı fiqurun tərəfi böyük oldu? 3 bucağın yoxsa kvadratın? Əlbəttə ki, eyni Məhdidən söz gedirsə, bu Məhdidi, yəni ki, bir var ki, 3 bərabər hissəyə bölək, bundan bir hissəsi nə olacaq? 3-də 1 olacaq. Bir də var ki, yəni ki, kvadratın 4 tərəfi var, 3 bucağın 3 tərəfi. Bir də var ki, bunu 4 bərabər hissəyə bölək, yəni belə idi, 4 tərəfi. Bundan 4-dən 1-i, yəni 1 tərəfi lazımdır. Biz bilirik ki, məxrəcləri müxtəlif, sürətləri daha doğrusu, bərabər olan kəsirlərdə məxrəci kiçik olan kəsir nədir? Böyükdür.
Buradan da məlum olur ki, 3 bucağın tərəfi nə olacaq? Yəni burada olan bir hissə nə olacaq? Yəni ki, 3-dən 1-i nə olacaq? 4-də 1-dən böyük olacaq ki, bizdən də 3 bucağın yoxsa kvadratın tərəfi deyir. Tərəfi dediyinə görə nə olacaq? 3 bucağın tərəfi böyük olacaq ki, bu da A variantında göstərilmişdir. Bu qədər. Keçək növbəti çalışmaya. Keçmək istəyirəm növbəti çalışma. Amma bəlkə burada yekunlaşdıraq. Görək. Bir xeyli var. Tamam, davam eləyək. 17. 17-də görək nə yazır. 17 yazır ki, biri birindən 3 vahid fərqli olan 4 ədədin cəmi 62-dir. Böyük ədəd neçədir? Biri birindən 3 vahid fərqli olan. Yəni, biri digərindən 3 vahid böyükdür. Neçə ədəddir? 4 ədəddir. 4 dənə ədəddir. Birinci kiçiyin biz x götürmüş olsa, daha sonra nə olacaq? 3 vahid art-arta. X üstəgəl 3. X üstəgəl 6. X üstəgəl neçə? 9. Yəni, 3 vahid art-arta da 4 ədəddir. Bu 4 ədədin cəmi 62-sə, bizə cəmidir. X-lər cəmini seçəcək 4x üstəgəl 18. 18 eləyəcək və bunların cəmi nədir? 62-dirsə, bərabərdir neçə eləyir? 62 yazırıq. Burada yazır 4x bərabərdir. 62-dən 18 çıxsaq, eləyəcək 44. X də bərabər olacaq 44-ü 4-ə böldük 11. Bizdən böyük ədəd soruşur neçədir? Böyük ədəd x üstəgəl 9 olduğuna görə 11-in üzərinə 9 gələrik. Neçə eləyəcək? 20 eləyəcək. Deməli, böyük ədəd 20-dir. Bu qədər. Keçirik növbəti çalışma 18-ə. Yazır ki, müəyyən uzunluqlu məftildən əvvəl kvadrat. Sonra da bu kvadratı pozaraq bərabər tərəfli 3 bucaq düzəltdilər. 3 bucağın tərəfi kvadratın tərəfindən 4 cm çox oldu. Məftil hansı uzunluqda idi? Məftil hansı uzunluqda idi? Biz bilirik ki, eyni məftili məftildən kvadrat düzəldiblər. Bir də 3 bucaq düzəldiblər. Və bərabər tərəfli 3 bucaqdır. Kvadratın da tərəfləri bilirik ki, bir-birinə bərabərdir. Eyni məftildən düzəltdiklərinə görə biz və bilirik ki, 3 bucağın tərəfi kvadratın tərəfindən 4 cm çoxdur. Burada yazaq kvadrat. Kvadratın tərəfi nə qədərdir ki, 3 bucağın tərəfi bundan 4 cm çoxdur? Deyirik ki, bilmirik. Məhsuldur, x-dir. O zaman 3 bucağın tərəfi nə olacaq? Bu x-dən 4 cm çoxdur. X üstəgəl 4 olacaq. Deyirik ki, eyni məftildən söz gedirsə, tərəfini, məsələn ki, kvadratın tərəfini 4-ə vursaq, məftilin uzunluğunu alarıq. Və yaxud da 3 bucağın tərəfini 3-ə vursaq, 3 dənə tərəfi bərabər tərəflidir. 3-ə vursaq, nəyini məftil? Deməli, hər iki halda eyni məftilin uzunluğunu almış olduğumuza görə kvadratın tərəfi x-dir. 4-ə vursaq, neçə edəcək? 4x. Bərabər olacaq. 3 bucağın tərəfi x üstəgəl 4-dür. Yəni, bu cəmi, yəni bu tərəfi vursaq 3-ə nə olacaq? Taparıq yenidə eyni həmin məftilin uzunluğu. Bunlar da bir-birinə bərabər olduğuna görə bərabərlik qoymuşuq. Yazırıq 4x bərabərdir. 3x-ə vuraraq eləyəcək 3x. Üstəgəl 3-ü 4-ə vuraraq eləyəcək 12. Buradan da 4x-dən 3x-i çıxsaq qalacaq x bərabərdir 12. X 12-dirsə, bizə lazımdır ki, hər iki, bax, burada da məftilin uzunluğudur və məftilin uzunluğunu bizdən soruşur. Kvadratın tərəfi 12-dirsə, onda məftilin uzunluğu 4 bu qədər olacaq. Yəni ki, 4 dənə tərəfi, bir tərəfi x-sə, 4-ü neynirik? Bu da 4x-də bərabərdir neçə edəcək? 12-ni vuraraq 4-də və yaxud da 4-ü vuraraq 12-yə edəcək 48. Deməli, məftilin uzunluğu 48 cm-dir. Bu da B variantında verilmişdir. Davam edirik. Növbəti çalışma 19. 19-da nə yazır? Yazır, kvadratın sahəsi 64 kvadrat santimetrdir. Perimetri bu kvadratın perimetrinə bərabər olan düzbucağın eni uzunluğundan 2 santimetr qısadır. Düzbucağın sahəsini tapın. Kvadratın sahəsi məlumdur 64 kvadrat santimetrdir. Perimetri bu kvadratın perimetrinə bərabər olan düzbucaq. Deməli, biz düzbucağın perimetrini bilmək üçün
kvadratın perimetrini bilməliyik. Ondan sonra eni uzunluğu haqqında danışa bilərik. Eni uzunluğu haqqında da bunlar dedi. Deyir ki, düzcanın eni uzunluğundan 2 cm qısadır. Düzcanın eni uzunluğundan eni uzunluğundan 2 cm qısadır. Deməli eni nədir? Əgər ki eni qısadırsa x isə uzunluğu bundan nə olacaq? 2 cm çox olacaq. X üstəgəl 2 olacaq. Amma bununla hələ işimiz yoxdur. Biz nə edirik? Kvadratın sahəsini bilirik. Kvadratın perimetrini tapmalıyıq. Daha sonra düzbucağının perimetrinə bərabər olduğuna görə bunları nə edirik? Eni və uzunluğun cəmini 2-yə vuraraq. Tamam. Kvadratın perimetrini bilmək üçün tərəfini bilməliyik. Tərəfi nədir? Deyək ki, tərəfi A-dır. O zaman A-nın kvadratı nəyə bərabərdir? 64-dür. Bilirik ki, kvadratın tərəfini özünə vurduqda sahəni vermiş olur ki, o zaman da A da bərabərdir neçə edəcək? 8. A 8 isə deməli kvadratın tərəfi 8 isə perimetrini tapmaq üçün 4-ə vururuq. 8-ə 4-ə vuraraq bu da bərabərdir 32. Buradan da məlum oldu ki, əgər kvadratın perimetri 32-dirsə, bu düzbucağın perimetrinə bərabər olduğuna görə düzbucağın perimetri də 32 olacaq. Buradan da eni və uzunluğunun cəmini, yəni düzbucağın enini x, uzunluğunu da x üstəgəl 2 götürümüzə görə vursaq 2-yə, yəni bunların cəmini vursaq 2-yə bərabər olacaq perimetri. Biz də cəmləyirik. X-ləri cəmləsəcək 2x üstəgəl 2 vursaq 2-yə bərabər olacaq 32-yə. Buradan da 2x üstəgəl 2 bərabərdir 32-ni 2-yə bölərik 16. 2x bərabərdir 16-dan 2-ni çıxırıq 14. X də bərabərdir 14-ü 2-yə bölürük 7. Deməli eni 7, uzunluğu da neçədir? 7 üzərinə 2 gəlsək 9. Bizdən sahə istəyir. Düzbucağın sahəsini tapın. Sahəsini tapmaq üçün enini 7-ni vururuq uzunluğuna 9-a. Bu da bərabərdir 63 kvadrat santimetr olacaq ki, cavaba da baxırıq. Hansında da A variantında verilmişdir. Növbəti çalışma 20. 20-də yazır ki, 21 ardıcıl cüt ədədin cəmi 630-dur. Bu ədədlərin ortancılı neçədir? Tamam. Bu ədədlərin ortancılını tapmaq istəyir. 21 ardıcıl cüt ədəd deyirsə, biraz öncə sizə demişdim. Yəni, burada heç bir tənliyə də gərək yoxdur. Əgər 21 ardıcıl cüt ədədin cəmi deyirsə, biz bu ədədlərin cəmini bu ədədlərin sayına bölsək, ortancıl ədədi tapmış olarıq. Ona görə də heç vaxt itirmədən 630-u bölsək 21-ə, bu ədədlərin, yəni ki, ortada duran ədədi tapmış olarıq ki, 63-ü 21-ə böləndə 3 edir, bir dənə də 0 yazırıq 30. Deməli, bu ədədlərin ortancılı hansı olacaq? C variantında verilmiş 30 olmuş olacaq. Daha burada götürək ki, 21 ardıcıl cüt ədədi birinci x, sonra beləncə. Yəni, bu şəkildə yazmağa gərək yoxdur. Bunun üçün tənlik qurmağa da ehtiyac yoxdur. Və yaxud da biz ortancılın x götürmüş olsaq, nə edirik? X-i 21-ə vurmuş olsaq, bərabər olmalıdır 630-a. Buradan da x bərabərdə tənlik qurmaq istəyirsək, buna ehtiyac da yoxdur, amma x bərabərdir 630-u 21-ə bölürük, neçə edir? Bu ədədin ortancılı neçədir? 30 olmuş olacaq. Bu da tənlik qurmağının həlli oldu. Növbəti çalışma 21. 21-də yazır ki, 4 misli ilə 2 mislinin fərqi 24 olan ədədin 5 misli neçədir? Hansı ədəddən söz gedir? Bilmirik. Deyir ki, bu ədəd x-dir. Bu ədədin 4 misli olacaq nə? 4x. 2 misli olacaq 2x. 5 misli olacaq nə? 5x. Bizdən 5 misli neçədir? Onu da soruşur. Deyir ki, 4 misli ilə 2 mislinin fərqi 24-dür. 4 ilə, yəni 4x ilə 2x-in fərqi neçədir? 24-dür. Buradan da 2x bərabərdir 24 olarsa, x bərabərdir neçə eləyəcək? 12. 5 misli neçə olacaq? Yəni 5x. O zaman 12-ni 5-i 12-yə vuraraq bu deyəcək 60 cavab da D variantında göstərilmişdir. Davam edirik növbəti çalışma 22. 22 yazır ki, 5 misli ilə 2 mislinin cəmi 35 olan ədədin 7 misli neçədir? Yəni 5 misli ilə 2 mislinin cəmi ilə 7 misli edir ki, 35 dərsində tamam yenə də yazırıq 5 misli
Bu olacaq 5x. 2 misli olacaq 2x. Bu da 7x. Ümumiyyətlə 7x bərabərdir 35-dirsə. Elə burada da 7x-dir. Bu da 35 olacaq. Yəni x bərabərdir 5 eləyir. Buna ehtiyac yoxdur. Tamam. Devam edirik. 23. 23-də yazır ki, babanın yaşının 3-də 2-sindən 45 çıxsaq, nəvənin yaşı alınar. Nəvənin 3 yaşı olarsa, babanın neçə yaşı var? Tamam. Babanın x yaşı var. Bizə məlum deyil. Bu babanın x yaşından, yaşının 3-də 2-si nə olacaq? 3-də 2, qalanında yazaq. 3-də 2-si olacaq, 3-də 2 x olacaq. Bundan da 45 çıxsaq, çıxırıq 45-i, bərabər olacaq nəvənin yaşının, nəvənin yaşı da 3-dür, bərabərdir 3. Buradan yazırıq ki, 3-də 2 x bərabərdir. 3-ün üzərinə 45-i gəlsək, cavab olacaq neçə? 48. Əgər ki, biz x-i aradan qaldırmaq istəyiriksə, hər bir həddi 3-ə vururuq. Bu da bərabər deyəcək, 2 x bərabərdir. 48-i də 3-ə vursaq. 48-i 3-ə vuranda 96, demək 120, 144. 144. Buradan da x bərabərdir. 144-ü 2-ə bölsək 72. Babanın 72 yaşı var. Bu da C variantında göstərilmişdir. Biz də babanın yaşını x götürmüşdük. 24-də yazır ki, baba öz nəvəsindən 60 yaş böyükdür. Nəvənin yaşı babanın yaşının 6-da 1-inə bərabər olarsa, baba neçə yaşındadır? Baba və nəvədən söz gedir. Deyir ki, baba öz nəvəsindən 60 yaş böyükdür. Əgər nəvənin x yaşı varsa, babanın yaşı nə olacaq? X üstəgəl 60 olacaq. Sonra deyir ki, nəvənin yaşı babanın yaşının 6-da 1-inə bərabərdir. Yəni ki, nəvənin yaşı x-dirsə, babanın yaşı nə olacaq? Bundan 6 dəfə böyük olacaq. Olacaq nə? 6x olacaq. 6-dan 1-i, yəni ki, 6x-dən bir dənəsi 1x eləyir. Tamamı 6x-dir. Buna görə də babanın yaşını 2 qaydada hesablamış olduq. Bir x üstəgəl 60, bir də neçə oldu? 6x. Və bilirik ki, 6x bərabərdir neçəyə? X üstəgəl 60-a. Yəni, hər ikisi babanın yaşıdır. Buradan da yazırıq 5x bərabərdir 60 olarsa, x də bərabərdir 12 eləyəcək. X 12-dirsə, babanın neçə 6x yaşı var ki, bu da bərabərdir eləyəcək 72. Deməli, 6-nı 12-ə vururuq 72. Babanın yaşı 72-dir C variantında göstərilmişdir. Digər şəkildə də yaza bilərdik. Bəli, yaza bilərdik. Niyə də yaza bilmək? Orada babanın yaşın x, nəvənin yaşına görə tapmış olardıq ki, deməli, o zaman nə edirdik? Gəl, o cür də yazaq. Bəli, mən bu cür yazıram deyə, tamam. O zaman babanın yaşını nə edirdik? X götürərdik. Nəvənin yaşı bundan 60 yaş kiçik olardı. X çıxılsın, 60 olardı. Və yaxud da babanın yaşı x olarsa, nəvənin yaşı nə olacaq? 6-da 1 x olmuş olacaqdır. Hər iki halda nəvənin yaşını hesablamış olduq, yəni müxtəlif şəkildə x çıxısın 60 və ya 6x-dir, 6-da 1x-dir. Buradan da deyirik ki, x çıxısın 60 bərabərdir 6-da 1x. Hər bir həddi 6-ya vursaq, nə olacaq? Bunlar aradan qalxmış olacaq, yazırıq 6x çıxısın 60-ı da 6-ya vursaq, 360 bərabərdir x-ə. Buradan da 6x-dən çıxarıq, x-i qalacaq 5x, bərabərdir 360 olarsa, x də bərabərdir 360-ı 5-ə bölsək, gecək 72. Bu şəkildə də neynədik, tapmış olduq. Fərq eləmir, hər iki halda babanın yaşını tapmış olduq. Hələ bundan sonra da bir neçə üsuldan tapmaq olar ki, onlara gərək yoxdur. Keçirik növbəti çalışma, 25, amma buranı silək. Davam edirik 25 nömrəli çalışma. Yazır ki, bərabər yanlı üç bucağın yan tərəfi oturacağından 3 dəfə böyükdür. Yan tərəfin 2 misli ilə oturacağın cəmi 7 cm-dir. Üç bucağın perimetrini tapın. Və
Bərabər yanlı o deməkdir ki, yan tərəf iki tərəfi bərabərdir. Yəni iki yan tərəf bərabərdir. O sıracağı fəal olur. Burada da şəkildə göstərilmiş kimi sizə köməklik ediblər. Və bunların cəmi, yəni ki, yan tərəfin iki misli nə olacaq? Burada yan tərəf 3x-dirsə, deməli iki tərəfi olacaq 2 dənə 3x, yəni ki 6x olacaq. Bir de üstünə gəlsək x-i, yəni ki oturacağın cəmi 7-yə bərabərsə, biz də neyləyirik? Əgər yan tərəf oturacaq x-dirsə, yan tərəf 3x-dir. Bunların da iki misli nə olacaq? Vurarıq 2-yə bərabərdir 6x. Cəmi nədir? 7x bərabərdir 7-dirsə, x də bərabərdir neçə eləyəcək? 1 olacaq. Biz yəni üst bucağın perimetrini tapın deyir. Üst bucağın perimetrini tapmaq istəyirsə, üst bucağın perimetri 7x-ə oturacağın cəmi, yəni ki bunların elə cəmi nədir? Burada olan üç bucağın tərəflərinin cəmidir 7 santimetr. Elə 7x-dir. Bunları cəmləsək bu da bərabərdir 7 santimetr olmuş olacaq ki cavab da A variantında verilmişdir. Biraz çaşdırıcı, bəlkə də düşünüm ki çaşdırıcı olacaq. Elə də çaşdırıcı bir şey yoxdur. Bu qədər keçmirik daha doğrusu burada yekunlaşdırırıq. Digər izahlar növbəti video izahda olacaq. İzləməyə davam edin. Çox sağ olun, təşəkkürlər.